Ağdaş rayon polis şöbəsinə müraciət edən rayon sakini xəstəxanada olarkən cibində olan 530 manat pulun naməlum şəxs tərəfindən oğurlandığını bildirib. Rayon polis şöbəsinin cinayət axtarış bölməsi əməkdaşlarının həyata keçirdiyi tədbirlərlə əməli törətməkdə şübhəli bilinən, əvvəllər məhkum olunmuş Zavur Həsənov saxlanılıb. Onun əməli təhlükəsizlik kameralarına da düşüb. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Zavur Həsənovun digər analoji cinayətlər törətdiyi də istisna edilmir. Onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə polisə müraciət edə bilərlər.